Bizim ballar premium ballar sayılır. Dünyada çox az ölkələrdə bu keyfiyyətdə bal olur. Premium balların satılması üçün daha çox xərc çəkilməlidir və bazar tapılmalıdır. Bir ilə biznes qur və əldə etdiyin məhsulun kiloqramını qızıl qiymətinə sat. Söhbət təmiz baldan gedir. Dünyada niç ballar siyahısında olan Azərbaycan balından. Amma təmiz balımızı yetərincə dünya bazarına çıxara bilmirik. Səbəblər müxtəlifdir. Dünya bazarından məsələn 2-3 dollara topdan bal satılır. Bizim Azərbaycan balı isə 8 dollardan satılır, belə deyək, ən ucuzu topdan satışı. Azərbaycan balının dünya bazarında yer tutmağına mane olan müalicə üsulları problem yaradır. Sovet ənənəsindən qalma bir məsələ var. Kimyəvi preparatlardan, antibiotiklərdən çox istifadə. Bu, arı məhsullarında, balda, digər məhsullarda söküntü, qalıntı yaradır və bu, insan orqanizmi üçün zərərlidir. Bu yüzdən daha orqanik, daha təbii, bitki mənşəli, turşularla müalicələr aparılmalıdır ki, bal tam təbii olsun. Ölkəmizdə 25 min nəfər arıçılıqla məşğuldur. Başqa sözlə, arı ailələrinin sayı 620 minə çatır. Azərbaycan əhalisinin bala olan tələbatı isə təxminən 6 min tondur. Rəsmi rəqəmlərə görə ötən il 7 min ton bal istehsal olunub. Üstəlik, bura idxal olunan məhsulu da əlavə etsək, xeyli miqdarda bal alıcısını gözləyir. Məhsulun xarici ölkələrə satılması tək arıçının görə biləcəyi iş deyil. Arıçının işi keyfiyyətli bal istehsal etməkdir. Əsas məsələ aidiyyatı qurumların üzərinə düşür. Bir sıradan adi ballardır. Yəni, bu hansı ballardır? Böyük əkin sahələrindən toplanmış ballar. Bu ballar vəhşi təbiətdən yığılan ballar keyfiyyətində olmur. Dünya bazarında həmən balların qiyməti bizim Azərbaycanda istehsal olunan, belə deyək, vəhşi təbiətdən əldə olunan orqanik balların sırasında qoyulmur. Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının tələblərinə görə arı məhsulları bir yerdən başqa yerə daşındıqda sağlamlıq sertifikatı olmalıdır. Doğrudur, indi bəzi rayonlarda istehsal olunan balın cüzi hissəsi Yaponiyaya və Ərəb ölkələrinə ixrac olunur. Çünki bu ölkələrin tələbi məhsulun kimyəvi tərkibinə yönəldiyi üçün laboratoriya sınaqları kifayət edir. Əgər karbohidratların fruktoza və qlukozanın nisbətləri və yaxud da ki, qlukozanın miqdarı çox olarsa, bu zaman hesab olunur ki, bal arasında əlavə olaraq şəkər yedizdirilmişdir və bu bal təbii bal hesab olunmur. Hər bir istehsalçı hazırladığı nümunəni bizdə olan nümunə qəbuluna yaxınlaşıb təhvil verə bilər və o, hansı ölkəyə ixrac edəcəksə məhsulunu, o ölkənin adını deyir və o ölkənin normativ sənədinə uyğun olaraq yoxlanılır, tərkib hissəsi, kimyəvi tərkibi və təhlükəsizlik göstəriciləri və həmin ixrac edəcəyi ölkənin normativ sənədinə görə uyğunlaşdırılır. O ki, qaldı Avropa ölkələrinə bal göndərməyə, bu bir qədər qəliz prosesdir. Əvvəla Avropaya bal ixrac etmək istəyən ölkə müvafiq reyestrə daxil olmalıdır. Daha sonra məhsulun tərkibindən tutmuş qablaşdırılmasına qədər hər şey nəzərə alınmalıdır. Ölkənin birinci növbədə reyestrə daxil olunması üzərində iş gedir, müəyyən addımlar atılıb. Deyim ki, ilkin təqdim etdiyimiz ilkin hesabatlar qəbul olunub. Ancaq bu prosedur bir qədər vaxt alan prosedurdur. Çünki Avropa Birliyinin özünün qanunvericiliyində müəyyən dəyişikliklər olmalıdır ki, ölkəmiz reyestrə daxil olsun. Biz hesabat formasında müəyyən dövrüsü, məsələn, illik formada təqdim eləməliyik ki, biz izləmişik ki, ölkəmizdə balın tərkibindəki pestisidlərin miqdarı hansı səviyyədədir, antibiotiklər hansı səviyyədədir, qadağan olunmuş dərman maddələrinin istifadə olunur yoxsa yox. Məsələ burasındadır ki, Avropa bazarı heç özü də təmiz bal tapa bilmir. Avropa Komissiyasının Birgə Araşdırmalar Mərkəzinin məlumatına görə, Avropa İttifaqı ölkələrinin idxal etdiyi balın təxminən yarısı standartlara uyğun gəlmir. Hazırda Avropa ölkələrinə heyvan mənşəli məhsulların ixracı üçün 3 mərhələli təsdiq qeydiyyat sistemi tətbiq olunur. O ki, qaldı orqanik sertifikatlı bala, hələ ki bizdə bunu edən fermer yoxdur. Baxmayaraq ki, ballarımız orqanik ballardır, təbii ballardır, lakin hələ ki, orqanik sertifikatlı bir bal istehsalçımız yoxdur. O da bizim bir minusumuzdur. Orqanik sertifikatı almaq üçün beynəlxalq təşkilatlar dəvət olunmalıdır Azərbaycana və müəyyən bir proses keçməlidir. Bu prosedurlar daha, yenə dediyim kimi, tək arıçının maddi olaraq gücü çatmadığı bir proseslərdir. Yenə bu haradansa maliyyələşməlidir.
İşğaldan azad edilmiş torpaqlarımız, xüsusilə də Hadrut, Laçın, Kəlbəcər də arıcılıq üçün ideal ərazi sayılır. Mütəxəssislərin fikrincə, həmin ərazilərdə təxminən 300 min arı ailəsi bəsləmək olar ki, bu da nəticədə 4500 ton bal deməkdir. Yəni, Azərbaycan balını ixrac etməyin vaxtı gəlib çatıb. Gözəl təbiətimizin, havamızın, suyumuzun bəhrəsi olan təmiz bal dünya bazarlarında layiq olduğu yeri tutmalıdır.